Salam. Bu gün demək Şamaxıdan birbaşa canlı yayımdır və yaşıl qozun, yəni dəyməmiş qozun yeyilmə qaydasını danışacağıq. Düzdür, bunun elektronikaya dəxli yoxdur, amma hər halda faydalıdır. Demək, bunu yemək üçün birinci belə bir bıçaq lazımdır ki, qısa olsun, çünki uzun olanda biraz təhlükəli olur. Yəni indi mən üsulunu göstərəcəm. Uzun olanda həm bunu kəsmək daha çətin olur. Həm də biraz təhlükəli olur. Ona görə də təhlükəsiz olsun deyə qısa tiyəli bıçaq və bizim yaşıl qozumuz. Hara ki, onun saplağı olan hissəsini belə kəsirik. Bunu atırıq. Bu hissəsi hansı ki, buradan görsənir. Ki, burada, yazı verin, bunu da təmizləyim. Qozun sağ və sol hissəsi görsən ki, burada ağ yeri var. Bu, onun bitişən hissəsidir. Və burada bıçağı salırıq bura ehtiyatla. Gözümün işığına verirsən. Demək, yaşıl qozu yemək qaydasını camaata öyrədirik. Hə, hə, nə tər? Demək... Belə tutaram mən. Hələ gedək kebab yeyək, gələk sonra qoz yeyək. Hə, qozun üstündə bir videonu çəkək qutaraq. Demək, bunu içimə belə qəşən səliqə ilə çıxardırıq. Belə. Duzluyuruq, yeyirik. Ya, buna duz lazım deyil. O çıxdı. Bunu bax, bu cür təmizləyib... Ya qardaş elə bil xinə qoymuşsa, niyə? Bax, bu da oldu qoz. Amma sonra əliz belə qara olacaq. Nəzərə haqlayın, nuş olsun, hələlik.